Əgər Azərbaycan güzəştləri hazırdırsa, biz də hazırıq Paşinyan. Əgər Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllində güzəştləri hazırdırsa, o zaman biz də hazırıq. Qafqazinfo xəbər verir ki, bu sözləri Kommersanta müsahibəsində Ermənistanın başnaziri Nikol Paşinyan deyib. Tez-tez soruşurlar. Ermənistanda Dağlıq Qarabağ münaqişəsinin həllində hər hansı güzəştə hazırdırmı? Lakin heç kim soruşmur ki, Azərbaycan hazırdırmı? Əgər Azərbaycan hazırdırsa, biz də hazırıq. Əgər yox, o zaman biz də hazır deyilik. Məsələni kompromislər olmadan həll etmək mümkün deyil. Problem ondadır ki, Azərbaycan hər gün müharibəyə başlayacağı ilə hədələyir. Əgər biz təhdid atmosferində güzəştlərdən danışsaq, kimsə bunu zəiflik kimi qəbul edə bilər. Orta aylıq əmək haqqı artaraq 542 manat oldu. 2018-ci ilin yanvar-iyul aylarında ölkə iqtisadiyyatında muzdla çalışan işçilərin orta aylıq nominal əmək haqqı əvvəlki ilin müvafiq dövrünə nisbətən 3,7% artaraq 542,3 manat olub. Bizim yol.info bu barədə Dövlət Statistika Komitəsinə istinadən xəbər verir. İqtisadiyyatın mədən çıxarma sənayesi, maliyyə və sığorta fəaliyyəti, peşə, elmi və texniki fəaliyyət, informasiya və rabitə, nəqliyyat və anbar təsərrüfatı, eləcə də tikinti sahələrində orta aylıq nominal əmək haqqı daha yüksəkdir. 2018-ci il avqustun 1-i vəziyyətinə ölkə iqtisadiyyatında muzdla çalışan işçilərin sayı ötən ilin eyni dövrü ilə müqayisədə 1,2% artaraq 1543,1 min nəfər olub. Onlardan 881,8 min nəfəri iqtisadiyyatın dövlət sektorunda, 661,3 min nəfəri isə qeyri-dövlət sektorunda fəaliyyət göstərib. Muzdla işləyənlərin 21,3% təhsil, 18,8% ticarət, nəqliyyat vasitələrinin təmiri, 13,3% sənaye, 8,5% əhaliyə səhiyyə və sosial xidmətlərin göstərilməsi, 7,2% tikinti, 7,0% dövlət idarə etməsi və müdafiə, sosial təminat, 4,6% nəqliyyat və anbar təsərrüfatı, 3,4% peşə, elmi və texniki fəaliyyət, 3,2% kənd təsərrüfatı, meşə təsərrüfatı və balıqçılıq, 1,6% maliyyə və sığorta fəaliyyəti, 11,1% isə iqtisadiyyatın digər sahələrində məşğul olublar. Putinin Azərbaycana səfərinin tarixi açıqlandı. Rusiya prezidenti Vladimir Putin sentyabrın 25-də Azərbaycana səfər edəcək. Oxun.ötə az xəbər verir ki, bu fikirləri Rusiya Dövlət Dumasının MDB işləri, Avrasiya İnteqrasiyası və Həmvətənlərlə Əlaqələr üzrə Komitəsinin rəhbəri Leonid Kalaşnikov Azərbaycan-Rusiya münasibətlərinə həsr olunan Bakı-Moskva video körpüsü zamanı bildirib. Azərbaycan Prezidenti İlham Əliyev və Rusiya Prezidenti Vladimir Putin sentyabrın 25-də Bakıda görüşəcək. Liderlər sentyabrın 1-də Soçidə razılığa gəldikləri və ya razılaşmadıqları məsələləri müzakirə edəcəklər. El.tə Kalaşnikov deyib.